Separatçıların Xankəndində başladığı qondarma otnauq aksiyanın növbəti tələbi Sülməramların Qarağaqdan çıxması ola bilər. Publika.az xəbərverici bu barədə reparaq nəşri yazır. Nəşr bildirdi ki, aksiyaya başlayanda Qurgen Nersiyan Sülməramlı kontingentin komandiri Aleksandr Lensovla görüşüb. Ondan Laçın yolunu güc yolu ilə açmağı tələb edib. Lensov onu izah edib ki, onlar Sülməramlıdır və Azərbaycanın qarşı heç bir addım atmayacaqlar. Ola bilsin ki, Lensop Moskvaya vəziyyət məruzə edib, lakin ona əmr verilib ki, sənin işin başqadır, işinlə məşğul ol. O da əmri yerinə yetirir. Nətcə itibarı ilə sülhməramlar heç nə etmirlər. Gözləniləndir ki, aksiyanın yeni tələbi sülhməramların Qarabağdan çıxarılması ola bilər. Çünki sülhməramlar heç nə etmir, əksinə öz təminatlarını vertolyotla gətirir və susurlar. Onların getməsi tələbi gündəmə gələcək. Ümidlər var ki, bəlkə onların yerinə başqa sülhməramlar gələ və köməkdə bilərlər deyə nəşir yazır. Əslində bu Ermənistan hakimiyyətinin tezisinə daha çox oxşayır. Başinyan bildirir ki, sülh məramlılar öz işlərini yerinə yetirmirsə, gölgəyə beyin xalq missiyə cəlb edilməlidir. Bunun praktik olaraq baş verməsi mümkünsüzdür, lakin İrəvan bununla Rusiyanı şantaj edir, onu Azərbaycanla qarşıdurmaya cəlb etməyə cəhd göstərir.